Чтобы не вот теперь спасать не выходит парада будет, как надеялось, именно эти люди, промаршировав по брусчатке Красной площади, идет именно об и авиационную часть парада. А через жрать разложился. Красная голова, просто нечего. Великая Германия. И вот теперь спустя. Bizi buradan Uzar'a piyada gönderdiler. Uzar'da bu 200 nəfəri, o pagonlu adamlar gəlib qəbul edirlər. Biz heç nə başa düşmədik. Bizi niyə Uzar'da qəbul edirlər? Sonra demə Mirzəfər Bağırovun göstərişi ilə Azərbaycanda 416-cı diviziya düzəlirmiş. Bu hadisə olub 1942-ci ilin mart ayında. Demək, biz bu diviziyanın olduq əskəri də. Sonra bizi göndərdilər Dağıstana. O vaxtı Dağıstan qorxu qarşısında idi. Çünki almanlar Moskvadan qayıtmışdılar, geri çəkilmişdilər. O cəbhəni döndərmişlər Azərbaycana tərəf. Dağıstanda da biz təlim keçdik. Sonra bizə dedilər ki, biz 58-ci armiyanın 1368-ci polkunda, 416-cı diviziyada. Orada Dağıstanın müxtəlif yerlərinə təlim olduq. Sonra yay ayında məlumat gəldi ki, Grozniya nemetlər hücumur. Bizi göndərdilər Groznun müdafiə 416-cı diviziyanı deyirəm. Gəldilər ora. Amma getdik biz döyüşə girmədik. Düzü çata bilmədik. Nemetlər, almanlar Groznunu möhkəm bombardıman edirlərdi. O sonra oradan yine bizi qaytardılar Dağıstana. 416-cı diviziyanı 40-cı ilin noyabr ayında əmir gəldi ki, siz gedirsiniz cəfiyə. Bizi tavar vaqonlarla, eşelonla göndərdilər. Bizi Çilyurda göndərdilər. Çilyurt hələ müdafiədə idi. Tanklara karşı da söylemedi. Biz orada olduk. Ahri el oldu ki, nemetler daha Çilyurda gelebilmediler. Bizden kabak 44. armiye onları kaytarmıştı. Noyabrın 24'ünde biz artık tavarlı vagonlarla bizi aparıp çürttüler çapa hattında. Bu Terek çayına yakın idi. Terek çayına yaxın idi. Orada bircə onu başa düşdüm ki, biz Mazdok cəbhəsinə gedirik. Mazdok şəhəri Terek çayının yanındadır. Biz demək, oranı azad eləməli idik. 416-cı diviziya hücuma keçdi. Hücuma keçdi. Biz döyüşə, məsəl üçün, mən də şəxsən 416-cı diviziyanın tərkibində bir ay hücumda olduq. Noyabrın 24-dən dekabrın 24-nə qədər. Dekabrın 24-də gəldilər ştabdan, 416-cı diviziyanın ştabında. Nə qədər cavan adam vardı, onları ayırdılar. Ayırdılar, o biri də mən oldum. 100 nəfərə qədər adam ayırdılar, cavanlar. O vaxtı 60 yaşına kimi mobilizasiyada adam vardı. Amma mənim 20 yaşım vardı. Ayırdılar, dedilər ki, biz 1368-ci polkun ştabın qorumalıyıq. Doğrudan da heyli oldu. Biz o ştabı qoruduq. Yəni ki, onun ətrafında
nöbeyle saldırı girdi. Mallar da nöbeyle hücuma geçirlerdi. Biz 24'ünde bu 100 nefer çağırmışlar. Demek bizi hücuma aparırlarmış. Bu 100 nefer ayrıca bir batalyon şeklinde hücuma geçti. Demek Nemeslere taraf, Almanlara taraf. Almanlarla biz dövüşe girdik. Onlar bizi minamet ateşinde karşıladılar. Minamet ateşinde karşıladılar. Demek akşam saat 4'e yakın biz birbaşa sancaklardan çıkıp hücuma geçtik. Minamet da yağış kimi yağdırırdı. Bu 100 nəfərin. Bizə də 6 dənə tank verdilər. Hücumda kömək üçün. Bu təpəyə yaxınlaşanda, harada hansı ki almanların olduğu təpədir. Üzbəz atışırıq, biz də atırıq, onlar da atır. O minamiyot mərmisinin biri mənim qarşımda partladı. Mənə yaxın qabağım. Demek hücuma qabağa gedirəm, o da qabaqdan. Partladı məni, götürdü, vurdu, çıxdı yerə. Mən təxminən bir 10 dəqiqə, 15 dəqiqə özümdə olmaram. Bir də gördüm ki, məni ayağımdan sirşəliyirlər. Bu kim olar? Mənim komandirim. Mənim komandirim olar. İndi məni yoxlayır ki, görüm, ölmüşəm, sağam. Rus dedi özə. Ondan zərər yoxdur. Bu məni yoxladı. Dedi ki, sən mənə deyək ayağa durma. Sən sol ayağından yaralanmışsan. Bu bint açdı, mənim ayağımı sarıdı. Havada qaralırdı. Dedi, aşağıda akof var, sürün. Amma durma ayağa. Nemislər zatına vururlar, sinaperlər. Durma ayağa. Amma sürünə sürünə. Getdim, düşdüm. Hava qaraldı, gecə qaldım o haqqıda. Səhər də gəldilər o sanitarlar, məni tapdılar. Ucaq 10 dərəcə şaxta idi, 10 dərəcə şaxta. Mən də yaralı, ucaq ayağım donmuşdu. Durum, gördüm ki, ayağa dura bilmirəm. Amma sanitarlar məni götürür, apardılar sançasda. Sançasda apardılar, qızmay. Demək, nəinki bizim? Bütün dünya xalqlarının azadlıq günüdür o gün.